mahnı bizimdir. Bircə bu mahnı. Qalan heç nə bizim deyil. Nə Şuşanın dağı, nə aranı, nə cıdır düzü, nə çətir şəlaləsi. İndi bu çətirin, deməli həm də bir çətirin altına yığışan ermənidir. Классно. Минеральная вода. Oturub bitdə-bitdə Şuşanın son kadrlarına baxıram. Deyəsən 2018-ci ilin kadrlarıdır. Dığalar bölgəyə turist cəlb etmək, gözəllikləri göstərmək üçün dron uçurdublar. Əmindilər ki, buna görə heç kim onların başına dünyanı uçurmayacaq. Bizə isə sadəcə baxmaq qalır. Oturub bax və Şuşanın 26 ildir əsirlikdə qocalan qırmızı koftalı, yaşıl tumanlı gözəllərinə ağla. Gözləməkdən gözlərinə tor gəlmədi mi əcəba? Görəsən, Ermənistan ordusu üçün neçə əskər böyütdülər bu gözəllər? Bax, atama silah atma ha, anama silah tuşlama, qardaşımı özünə düşmən bilmə, bacım sənin doğmaca xalandır, nəbadə ona məşuqə gözü ilə baxasan deyə pıçıldadılar mı qulaqlarına? Bəs o ermənidən törəyənlər necə? Bizə, bu vətənə, Azərbaycana hansı ruhda böyüdülər, hansı ruhda tərbiyə aldılar? Bilmirəm. Bircə onu bilirəm ki, Şuşa dağı, Şuşa dağlarını da əritdi, bizim ürəyimiz ərimədi ki, ərimədi. Hələ də nəfəs alırıq, hələ də yağların çəkdiyi bu kadrlara baxıb, uzağı bir ah çəkirik. Vəssalam. Şuşadan danışanda yadıma xüsusilə iki adam düşür. Biri jurnalist Hikmət Sabiroğludur, o biri Fikrət Sadıq. Hikmət Sabiroğludan bir dəfə müsahibə istəmişdim. Səsi hələ də qulağımdadır. Nənə, sağ qurban olum, olmayan Şuşadan danışmaq ayıbdır. O vaxtdan sonra mənə həmişə belə gəlib ki, Hikmət Sabiroğlu ilə hər şey haqda söhbət eləmək olar. Bircə Şuşadan başqa. Fikrət Sadığa gəlincə, o Şuşa şeirində Şuşa niskilini xatırladır mənə həmişə. Şuşa yadıma düşəndə qəlbim sınır Şuşə kimi, görəsən, görərməyəm Şuşanı bu qışa kimi. 26 qış gəldi keçdi, Fikrət Sadıq Şuşanı görmədən köçdü dünyadan. Bəs biz daha neçə qışı gözləyəcəyik, daha neçə mayı qarşılayacaq? Çətin sualdı yox, Şuşasızlıq qədər çətin. Amma məncə, ən çətin vəziyyət Şuşanın vəziyyətidir. 26 ildir ki, o köksündə yad cisim gəzdirir. Erməni bayrağı ox kimi sancılıb yaxasına. Nəfəs ala bilmir Şuşa. Ürəyi deşilir. Kömək istəyir. Əlindən tutaq Şuşanın. Başına dönək Şuşanın. Qadasın alaq Şuşanın. Qisasın alaq Şuşanın. Eşidirsiniz, qisasın alaq.